Salam dəyərli izləyicilər, bu gün sizə Yeni Yaşam Alqasım Parkdan daxili kreditlə düşmə mənzili təqdim edirəm. Gedək mənzilin daxilinə. Bir daha salam dəyərli izləyicilər. Mənzilin giriş hissəsindəyik. Girişdən sağda tavana qədər yığılan qardırob yerləşir. Mənzil 3 otaqlı studiyo tipli mənzildir. Keçid edirik mənzilin yataq otağına. Təmirli və çox səliqəli mənzildir. 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Keçid edirik mənzilin qonaq otağına. Videonun sonuna qədər izləyin, qiymət sonda deyiləcək. Qonaq otağından birbaşa eyvana çıxış mövcuddur. Mənzildə qaz, su, işıq daimidir. İstilik sistemi kombidir. Tək şəxsiyyət vəsiqəsi ilə bu mənzilə sahib ola bilərsiniz. Keçid edək mənzilin digər yataq otağına. Bu otaqdan da eyvana çıxış mövcuddur. Mənzilin ümumi sahəsi 100.7 kvadrat metrdir. Mənzil hazır daxili kreditdədir. İlkin ödəniş 135 min manat, aylıq isə 1080 manatdır. Bura isə mənzilin sanuzelidir. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz.